Bakıda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Unikalın məlumatına görə hadisə Nərimanov rayonu Akademik Həsən Əliyev küçəsi 74 ünvanında saat 09:30 radələrində qeydə alınıb. Belə ki, Renault markalı avtomobilin sürücüsünün halı qəfil pisləşib. O, idarə etdiyi nəqliyyat vasitəsini yolun kənarında dayanan Ford və Mercedes markalı avtomobillərə çırpıb. Hadisə şahidlərinin sözlərinə görə qəza zamanı taksi sürücüsü dünyasını dəyişib.